insanın mövcud olan real fiziki gücü ilə onun əzələ kütləsi arasında çox böyük fərq mövcuddur. Alimlər belə təsdiqləyiblər ki, bodybuilder ilə məşğul olan insanlar çiy həcmli əzələyə malik insanlarla müqayisədə əzələ gücünü və dözümlülüyünü yoxlayan təlimlərin öhdəsindən daha çətin gəliblər. Bunun səbəbi aparılan məşqlərin tipindən asılıdır. Belə ki, bəzi məşq növləri güc göstəricilərini, digərləri dözümlülüyü, üçüncü tip isə bədən relyefinin düzəldilməsinə kömək edir. Təlimlərin çoxu bir-birləri ilə kəsişmir. Həddən artıq şişirdilmiş əzələ çox zaman hormonal tərkibli preparatların qəbulunun nəticəsi kimi meydana çıxır. Əzələlərin bodybuilder həcminə gəlməsi farmakoloji preparatlar olmadan praktiki olaraq mümkün deyil. Onu da qeyd etmək lazımdır ki, əzələnin forma və həcmindən əlavə bu preparatlar başqa heç nəyə təsir göstərmir. Əgər sizin məşhur bodybuilder olmaq fikriniz yoxdursa, o zaman orqanizminizin dözümlülüyünü, ümumi gücünü nəzərə alaraq əzələləri harmonik şəkildə inkişaf etdirməyiniz məsləhətdir.